Şef gəldi, şef gəldi. Yoldaş Zeynalov, xahiş edirəm, sən aşağılardan göz al. Altın eləyərlər. Altın eləyərlər. Yavaş, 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 yavaş. Nə? Yaxşı, sən al, xahiş edirəm. Yaxşı da, payatınla sənin. Salam Yeznə. Yallah. Əla. Yeznə, İlyas müəllim, sən gəl otur. bəs bu materialların pulunu mənə kim verəcək? Özümki deyil, qəbristanlığındır. Nə deyirsən, qəbirstanlığındır? Aday mən səni diri bastırım. Bəs Jekin bir maşın daşı 15 sementi necə oldu? Qəbirstanlığındır. Ata olsun başdaşı vermişdim. Əşyalarımı neynədim, Yarım böldük də. Yaxşı da eşidirlər də, ayıpsan. Get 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 işində məşğul da. Yeri. Yox, deyirəm, yəni bunu bir aformit İlyas müəllim, eləyək. Ahmet Hasan oldu. Ada neyi aformit Altı edirsin? aylıq, Kişinin işini ham hava işləyir, sən də hava işlə də tək sənsən begəm. Subotnik. Əşi, sən nə cəncəl adamsan? Qurban dayı, deyirəm bəlkə bizə biraz fəhlə qüvvəsi yollayasınız. Jekdən bir 3-4 nəfər. Düz deyir. Yo, heç bir Öz fəhlə cansız məhlə yorulmuşam, lazım deyil. qurban. Qələt vələdə, nə Yorulmuşam. deyirəm ona qulaq as. Tut bunu. Özümüz işləməliyik. Öz qüvvəmizlə. Necə deyərlər, metodum narodni stroyka. Belə də lazımdır. Zəhmət olmasa qoy başıma bunu. Nə? Yoldaş Zeynalov, nahara uşaqlara deyirəm araq alım, yoxsa portfel alım, hə? Piriri, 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 piriri. Pirilif. Qurban dayı, piririf. Verir işte. Buyurun.